Göygöl rayonunda zəncirvari yol qəzası qeydə alınıb. Hadisə avtomobil yolunun Gəncə şəhər istiqamətindən çıxacağında Göygöl rayon Quşqara kəndi ərazisində qeydə alınıb. Mercedes markalı avtomobil idarə etmədən çıxaraq Qazel markalı yük maşınına, daha sonra isə sərnişin daşıyan mikroavtobusa çırpılıb. Zərbənin təsirindən Qazel markalı yük avtomobili yol kənarındakı dərəyə aşıb. Hadisə zamanı sürücülərin yüngül xəsarət aldığı bildirilir. Mercedes və Qazel markalı yük avtomobilləri isə tamamilə yararsız vəziyyətə düşüb. Faktla bağlı Göygöl rayon polis şöbəsinin Dövlət yol polis bölməsində araşdırma aparılır.